Deməli, bəlkə də aranızda xatırlayanlar var, bizim son efiri. Son efir idi, sağollaşırdıq, məzuniyyətə çıxırdıq, birdən mənə bir məktub gəldi. Bu məktubda bir uşaq anasını axtarmamı məndən xahiş edirdi. Bir biz izləyək onu. Anası uşaqlara atıb gedir. Maman üçün darıxırsan. Yadımdan onda dünya gözəl idi. Salam Lalə xala, mənim 10 yaşım var. Qardaşımın 15 yaşı var. Bizim anamız 3 ildir bizi qoyub gedib. 10 yaşlı qızın yazdığı məktub hər kəsi təsirləndirdi. O 3 ildi anasının yolunu gözləyir. Atam barəsində demirəm. Çünki anamla atam ayrılıb. Lalə Azərtaşdan kömək istəyən qız təsir dairəsinə gəlir. Qarın nə sahib çıxır, nə gəlir, nə gedir. Hədə qorxu gəlir ki, sən tuturaram, asaram, kəsərəm, gəlmən nəyə gəldirsən. Mənim yanımda yoxdur, yalandan gizlədirlər, danırlar. Mən də istəyərəm ki, mənim də evladım yanımda olsun, evladı yanımda olsun, saxlasın. Birazdan. Gözəl göyçək, ay parçası, bir qız evladı. Buradadır, pərdənin arxasında. Bəlkə sabah onu da dəvət edərəm. O uşaq ki, anasının tapılması üçün gecə gündüz dua edir. Çox maraqlıdır. Ana kimin üçün dua eləyir, nə üçün dua edir, nə düşünür. Baxsana yaşlı anana, Minaya xalaya, baxsana. Allah ömür versin, nə qədər yaşaya bilər ki bundan sonra. Və sənin o körpələrin, onun indi öz təqayüdü ilə, özünə, nələrisə alıb rahat-rahat yeyib həyatın dadını çıxaracağı vaxtıdır. Amma sənin iki evladına baxır. Hara qədər baxa biləcək, bu da bir tək Allahın bildiyi işdir. Və sən haradasan, Aygün? Kimin yanındasan? Kimin evladlarına baxırsan? Özünün iki evladın gözü yoldadır daimi. Minayə ana, necə oldu ki, getdi? Heç şey, bax, elə uşağı götürdü, bir dəfə qaçdı, getdi. Hə, bir dəfə uşaqla qaçdı. Qızı uşaq... götürmüşdü, oğlanı. Bir dəfə qızla gedən ikisini də apardı. Bir dəfə ikisini də götürdü, getdi. Sonra qızı götürdü, getdim əlindən aldım. Gördüm, bu yaşa nasıl pis yerlərdədir. Magazinlərdə işləyir, nəyim kafelərdə işləyir, budur, uşaq dola nasıl şeydir. Mən də getdim, uşağı gətirdim. Qızı tapdım, uşağı gətirdim. İndi ondan bərdir, nə gəlmir, nə yerini bilmirəm. Siz qul əvəzinə işlədirlər. Siz düz hərəkət etmişsiniz, uşaq orada böyüdülməməli idi. Nə kafedə, nə mağazada. Hələ-hələ deyirsiniz ki, şərait yəni hər tərəfli pis idi. Və siz ən doğrusunu etmişsiniz. O uşağı evdən götürüb qaçanda yoldaş yoxdur, boşanıb sizdən mi qaçır? Niyə anam? Gün verib işıq mı vermişsən, yoxsa sərbəst həyata mı buraxmırsan? Yox, valla, yox, yox. Heç nə dedik balalarını, şərait yaradıq, balalarını da saxla. Psix xəstədir, əsəbi xəstədir. Qızın? Hə, ikinci qrup əlindir. Deyirsən ki, qul kimi saxlayıb işlədir. Qul, indi parlar gizlədirlər, Aysil adında bir qadın var Şəmkirdə, Üsal adında da bir oğlan. İkisi əlbir olub, bu kiradan o kir yaparlar, o kiradan o kir yaparlar. Adam adı da bilir, bu əsaslı iddiadır. Aysel kimisi etmisən mi müraciət polisə? Etmişəm, polisə deyir, mən gedib sənə xəstə axtarasa deyiləm. Polis mi deyir? Polis deyir. Eşən məllim var, polis rəhsi, Eşən Şəmkirdə. Mən çox vaxt həmişə deyirəm, yaxşılarla yanaşı bu sözü deyən polisin də olması mümkündür ki, deməməlidir. Əslində, qoy işıqlandıraq ki, belə polislər haqqında da lazımı tədbirlər görülsün, yaxşılara ləkə gəlməsin. Akstafanı üstə göndərir, Akstafaramı olur. Mən heç polisin heç az kömək eləm, nə qazaq yaxındırır,
Ne Şemkir, ne Akstafa. Mesela polis kömeği... O zaman biz size kömeği eləməyə çalışaq. Bircə o uşaqlara bağışlayın, onun anasını həyata qaytarın. Anam, lap gətirdik tutalım. Yenə mesela qaçacaq, qaçmağa meyillidir. Biraz müalicəsini istəyirəm ki, müalicəsini. Yəqin ki, Elmur müəllim bizə yardım edəcək. Qaçır, nəyə qaçır, hara qaçır? Kimə qaçır? İki evladını atıb gedər, ana kimə görə gedər? Öncə tapılsın. Öncə tapılsın. Sonra mən düşünürəm, yoxlanış etmək lazım. Ki, mən nəyə görə ki, iki evladı yatar, qov gedirəm. Nəyə görə qov gedirəm? Aygün, hər halda izləsən məni işdir axşam YouTube-da ya kimsə indi sənə deyirsə, anam buradadır. İstənilən halda bir zəng aç mənə. Biz çalışaq sənə ən yaxşı halda. Bəlkə də ananın narahatlığı həqiqidir. Səni istismar ediblər. Səni işlədirlər. Sənin bu psixoloji problemindən istifadə edirlər. Səni bəli, yapışıb istifadə edirlər, işlədirlər.